Salam. Salam. Santexnik çağırmışdınız? Bəli. Amma ərim evdə yoxdur. Problem yoxdur. İstəsəz gedə bilərəm. Amma istəsəz gəlib. Həm paltarı yalnız düzəldərəm. Həm də ərimizin görməli olduğu başqa işlər görürəm. Keçin. Paltar uyan budur. Hı-hı. Yoruldum. Əriniz hardadır ki? Ərim. O elə yerdə işləyir ki, həmişə səfərdə olur. Mən də bütün gün evdə tək oluram. Çox darıxıram. Çox darıxıram. +18 deyəndə ağla nədənsə bu cür videolar gəlir. Əgər sənin də ağına belə bir film gəldisə, onda səni şiddətlə qınayırıq. Bu rəqəm ancaq yaş həddini bildirmir. 18+, endirim kampaniyası da ola bilər. Optimaldan möhtəşəm 18+ kampaniyası. Bakı Shopping Festival çərçivəsində Optimalın bütün Bakı mağazalarında məişət texnikası və elektronika məhsullarına inanılmaz 18% endirim plus 10% hədiyə aksiyası. Kampaniya 15 oktyabr, 15 noyabr tarixlərində keçərlidir. Optimal, keyfiyyəti əlçatan etdik. Xanım, siz niyə paltarın üstündən xalat geyinmişsiniz? Oy! Əzizim, mən gəldim! Müəllim, əgər ağlınıza başqa şey gəlirsə, sizi şiddətlə qınayırsınız. Sadın müəllim, sizi şiddətlə...